Astırada Ata oğlunu gülləliyib. Hadisə meyvə bağında düşüb. Hadisə yerindən qaçağın atanın saxlanılması istiqamətində əməliyyat keçirilib. Astıra rayon sakini Tural Hüseynovun ofislahından açılan atəş nəticəsində xəsarət alması ilə bağlı polisa məlumat daxil olub. Məlumat rayon xəstəxanasından verildi. Lancaran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə bir nəfər yaralı daxil oldu. Xəstəyə ilkin yardım olundu və əməliyyat blokuna verildi. Xəstədə bel və qarın nahiyəsində dəlik keçən güllə yarası var idi. Xəstanın vəziyyəti ağır qiymətləndirilir. İlkin istintaqla müəyyən edilib ki, rayonun Sığanalı kəndi ərazisində 33 yaşlı Tural Hüseynov şəxsi münasibətlər zəmininə atası Ağaşir Hüseynov of silahı ilə gülləliyib. Daha sonra ata hadisə yerindən qaçıb. Ağaşir Hüseynovun yeri hadisədən 2 gün sonra müəyyən edilərək saxlanılıb. Ata və oğul arasında mübahisə sitrus meyvələri üstündə yaranıb. Faqla bağlı cinayət işi başlanılıb.